Qardaşımız sizlərə bu günləri 90 min manata evin də, torpağın da kupçası olan 2 mərtəbə 4 otaqlı həyət evi təqdim eləyəcək. Dəyərli dostlarımız, ümumi üst fasad görkəmi ilə tanış olacağıq. Evimiz yaşayışlı evdir, əşyasız olaraq satılır. Evin içərisində qalacaq əşyalar, mətbəx mebeli, kombi aparatı, radiatorlardır. Qalan videoda görülən əşyaların hamısı evin içərisindən çıxacaq. Hamınızı salamlayıram dəyərli dostlarımız. Videoya sonuna kimi baxın. Zəhmət olmasa səhifəni takip etməyi unutmayın. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Evin ümumi üst fasadı ilə tanış oluruq. Mərkəzi giriş darvazasıdır dəyərli dostlarımız. Həyətyanı sahədə kladovka kimi siyirmə qapılı anbar sahəsi yığılıb, artıq əşyalarınızı yığıb daxil edə bilərsiniz. Bismillah eləyək evin içinə daxil olaraq. Dəhliz vasitəsilə otaqlara bölgülər yerləşir, dəyərli dostlarımız. Tam yaşayışlı bir evdir. Tam yaşayışlı, 4 otaqlıdır. 90 min manata kupçalı olaraq satışa çıxarılıb. Real müştərilərə cüzi endirim nəzərdə tutulub. Dəhlizdən ikinci mərtəbəyə qalxan pilləkən sahəsidir. Cüt daşla inşa edilib. Sağda yerləşir qonaq otağı. Çox böyük bir kvadrata malik qonaq otağı var. Bütün əşyalar evin içərisindən çıxacaq. Qalan əşyalar mətbəx mebelidir, kombi aparatıdır. Mətbəx sahəsi, burada ehtiyatlı ol. Mətbəx sahəsidir. Mətbəx sahəsi tamamilə qalır, elektronika çıxır. Birinci mərtəbəyə məxsus olan sanitar qovşaqdır, dəyərli dostlarımız. Siz də mülkünüzü satmaq istəyirsinizsə, qeyd etdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Qalxaq ikinci mərtəbə ilə tanış olaq. İkinci mərtəbədə 3 yataq otağı, yataq otağının birindən eyvana keçid etmək mümkündür və sanitar qovşaq yerləşir. Hal-hazırda ikinci mərtəbənin sanitar qovşağı işləmədiyinə görə aksesuarlar bağlanmayıb, dəyərli dostlarımız. İkinci mərtəbəyə məxsus olan sanitar qovşaqdır. Qeyd edim ki, fundament beton karkaslı, mərtəbələr arası kəmərinə kimi atılıb, cüt daşla inşa olunub. Kupçalıdır, Xırdalan şəhərində yerləşir. Dəyərli dostlarımız, bütün yaşayış obyektlərinə yaxın bir ərazidədir. Birinci yataq otağı ikinci mərtəbəyə məxsus olan birinci yataq otağıdır. İkinci yataq otağı. Buradan eyvana keçid etmək mümkündür və sonuncu, üçüncü otaq. Dəyərli dostlarımız, ikinci mərtəbənin tavan sahəsindən eyvana keçid etmək də mümkündür. 90 min manata kupçalı, zəng et, əlaqə saxla. Bundan başqa da evlərimiz var, dəyərli dostlarımız. Sağ olun, sağlıqla qalın.